əndə izləyicilər hər birinizə xoş gördük. Artikla bağlı testin ardına baxa bilərsiz. Kanala abunə olmağı unutmayın ki, növbəti dərslərdən xəbərdar olasınız. 81-ci suala baxaq. 81-ci sualda breakfast, yəni breakfast deyilir. Bunların qarşısında artikl işlənməz deyə V və E variantları çıxır. Daha sonra imported burada saitlə gəldiyinə görə biz burada i e artiklını götürə bilmərik və 3-cü tərəfdə biz burada of-la olarsa di artiklı olmalı deyə cavabımız qalır A variantı. 82-ci sualda demək ki nə soruşur bizdən? Sıra sayı. Sıra sayı olanda di artikl olur. Digər variantlara çıxırıq və ikinci dərəcəli okean, yəni okeanlı, dənizli, çaylı bunlar qarşısında artiklı olmalıdı deyə cavabımız qalır B variantı. 80-ci sualda mun var. Bir ikki günəşli, aylı bunların qarşısında di artikl olmalıdı. Ona görə digər variantlara çıxırıq, B C variantı çıxır. Daha sonra birinci tərəfdə first sıla sayı olduğuna görə, ona görə qarşısında the article götürməliyik, yəni A variantı. Səsin 4-cü sualda buy olarsa, əgər by train, by bus, bunların qarşısında arasında artikl olmur. Ona görə article variantları çıxırıq. Daha sonra ikinci tərəfdə off olduğuna görə biz burada the article götürməliyik, yəni C variantı. 35-ci sualda ölkələrdir. Ölkələrin qarşısında artikl olmur. Əlbəttə ki, istisnalar var. Deməli, Rusiya, Çinin qarşısında artikl olmayacaq. Deyə D və E variantı çıxır, həmçinin B variantı çıxır. Daha sonra United States-in qarşısında artikl olduğuna görə, demək A və C variantı hələ ki saxlayırıq. Kanada-nın qarşısında artikl olmadığını görə cavabımız qalır A variantı. 36-cı sualda baxırıq ki, of var həm də desert səhradır. Səhraların qarşısında d artikl olmalıdı deyə B, E variantı çıxır. Və of olduğuna görə ikinci həftə d artikl olmalıdı, yəni C variantı. Cinci sualda disabled var burada. Disabled yəni əlillər deməkdir. Bu da isimləşmiş sifətlərdir. Yəni d artikl olmalıdı mütləq qarşısında. B, E variantı çıxırıq, həmçinin C variantını çıxırıq və Burda da qrup tək olduğuna görə e qrup deməlik, tək ümumiyyətlə sayılan tək ismin qarşısına a e artiklını götürmək lazımdır, yəni D variantı. Siz 8-ci sualda because üstünlük dərəcəsində sifətin ona görə də a artiklı olmalı, digər variantlara çıxırıq. Və United States-in qarşısında də artikl olmalı, ona görə də C variantı cavabımız. 89-cu sualda demək nə soruşur bu da? Of var cəhətlərin qarşısında artikl olacaq. A D variantını çıxırıq. Həmçinin burada uf olduğuna görə künc tərəfdə isə demək nəyə baxırıq biz burada? North var yenə cəhətdir. Ona görə də B variantını götürürük. Sualda Avropanın qarşısında artikl olmur. Demək biz burada B A D variantını çıxırıq. Daha sonra demək birinci tərəfdə isə Mos burada əgər isimlə işlənirsə də burada əksər mənası verir ona görə də article olmur. C variantından çıxırıq, E variantıdır. Əgər sifət üstünlük dərəcəsi olsaydı, o zaman the article götürürdük. 91-ci sualda deməli nə soruşur buradan? Off varsa dia article-ı götürürük, digər variantlara çıxırıq. Və ikinci tərəfdə dənizlərin qarşısında, okeanların qarşısında dia article olur deyə cavabımız qalır E variantı. 92-ci sualda Demək bizdən burada on is burada səslənir. Yəni saitlə səsləndiyi üçün biz burada i e artikl yox, en artiklını götürməliyik. Baxım ara ki burada samit hərfi var, amma səsə baxırıq. Həmçinin burada mən tək olduğuna görə sayılan tək isimdən qarşısında en artiklı olur. Ona görə buna da fikir vermək lazımdır. İkinci dəvə tutel zetrus bu da ifadə olduğuna görə di artikl olacaq. Yəni cavabımız qalıb D variantı. 93-cü sualda Demək biz burada nə edirik? Of var yenəcə artikl götürürük. D variantını çıxırıq. B variantını götürə bilmərik çünki artikl yoxdur da. Kil tərəfdə United States diyar artiklı işlənir deyə A və C variantından çıxırıq, cavabımız qalır E variantı. 94-cü sualda indi olmalıdır burada. Əsirlərin qarşısında, sıra sayının qarşısında diyar artiklı olur deyə A, B, C variantı çıxır. Daha sonra Kimse New York şəhərinin qarşısında die artikl olmaz deyə cavabımız qalır E variantı. 95-ci sualda Scotland ölkədir deyə artikl olmaz. United Kingdom-un qarşısında die artikl olmalıdır. Ona görə də D və B variantı çıxır. Və ikinci səhv də ofdan əvvəl die artikl olmalıdı. Həmçinin cəhətlərin qarşısında artikl olur deyə cavabımız qalır A variantı. 96-cı sualda United Kingdom-un qarşısında artikl olmalı, yəni di artik olmalı. Digər variantlara çıxırıq. İkinci tərəfdə burada baxırıq ki, demək burada isim yoxdur deyə biz burada i e artikını götürmürük və həmçinin burada indefinite word ifadə olduğuna görə cavabımız qalır B variantı. 97-ci sualda baxırıq ki, use-nin qarşısında di artiklı olur. Buna görə də digər variantlara çıxırıq. B, D variantı çıxır çünki die artiklı yoxdur. Daha sonra okean dı, çaydır, dənizdir. Bunların qarşısında die artikl olmalıdı, amma leksiz olarsa olmaz. Demək, olmayanları çıxsaq cavabımız qalır C variantı. Həmçinin burada kinsevdə okean olduğuna görə biz burada die artiklını götürməliyik. Daha sonra 98-ci sualda baxırıq ki, millions, yəni əgər burada saylar of ilə işlənirsə və cəm şəkildə olarsa, biz bunun qarşısında article götürmürük. Və buna görə də çıxsaydı digər variantlar, cavabımız ilə qalır A variantı. Ondan sonra in the sky bu da ifadədir, bu şəkildə olmalıdır. At night, yəni at ilə night arasında article olmur deyə demək cavabımız A variantıdır. 99-cu sualda Bizdən nə soruşur? Deməli, richest üstünlük dərəcəsi olduğuna görə qarşısında die article olmalıdı. Digər variantlara çıxırıq, B və C variantı arasında qaldıq. Great Britain-da ölkədir və qarşısında article olmadığına görə cavabımız qalır C variantı. 100-cü sualda demək nə soruşur? Dənizdir. Dənizin qarşısında die article olmalıdı. A C variantına çıxırıq. Great Britain qarşısında article olmur deyə cavabımız qalır 100-də E variantı. 1-ci sualda UK qarşısında dia artikl olmalıdır çünki elə ölkələr var ki, istisnadır onlar qarşısında dia artikl olur. Ona görə də A D variantını çıxırıq çünki dia artiklı yoxdur. İkinci səhvdə English burada dil mənasında gedir deyə biz burada artikl götürmürük, yəni E variantı. Əgər millətlər olsaydı, o zaman the de English deyə bilərdik. 102-ci sualda of var, of-u landa da qarşısında dia artiklı olur, digər variantlara çıxırıq. B D variantı çıxdı. Daha sonra baxaq ki, burada nə var? Nextin qarşısında ümumi artikl olmur. Ona görə də olanları çıxırıq. B və E variantı çıxdı. Və baxaraq ki burda görmən burda dil olduğuna görə öyrənmək deyil, burada öyrənməkdən söhbət gedir deyə dilin qarşısında artikl olmur. O zaman variantımız qaldı C variantı. 3-cü sualda Baxırıq ki, volleyball play volleyball oyunların qarşısında artikli olmur. Yəni ümumiyyətlə artikl olmur. Ona görə B, E variantını, həmçinin C variantını çıxsaq cavabımız qalır D variantı. Burada da baxırıq ki, ikinci səhvdə sendə baxmırıq castle tək olduğuna görə e artiklı mütləq olmalıdır. Yəni cavabımız D variantı. 104-cü sualda first verse sıra sayı olduğuna görə z artiklı olmalıdı. Digər variantlara çıxıq. Və ikinci tərəfdə Manhattan burada xüsusi isim olduğuna görə qarşısında artikl olmur. Cavabımız qalıb D variantı. 105-ci sualda. Demək, 105-ci sualda İlk öncə baxaq ki, burada portikiz var, millətlərdir. Burada nə edirik? Mirəsənin qarşısında artıq olmalıdır. Həmçinin burada İngilis millətləri olduğuna görə z artikl olmalıdır. Digər variantlara çıxırıq. Yen yəni, burada da yoxdur. Burada an article verib deyə olmaz. Cavabımız qalır A variantı. Burada deyək ki, be hat stores yana yəni, artikl olmur burada da cəm şəkildə veribdir. 106-cı sualda baxaq burada nədir? Demək, burada Frenchman tək isimdir. Həmçinin inglismən də tək isimdir. Qarşısına an article olmalıdır. Biz burada digər variantlara çıxırıq olmayanları. Və burada English məsaitlə səsləndiyinə görə an article olmalıdır. The article də çıxır və ikinci səviyyədə a Frenchmen dediyimizə görə cavabımız qalır a variantı. Store də bir də tək sayılan isim olduğuna görə qarşısında mütləq a e artiklı olmalıdır. İkinci sualda Demək, burada Azores var, adalar qrupudur. Qarşısında the article olmalıdır. Olmayanları çıxırıq və Atlantik okean olduğuna görə qarşısında mütləq article olmalı. Dedi ki, dənizdir, okeandır, çaydır, bunların qarşısında olur, amma lake olanda the article olmur. Demək, bizə the article götürməlik. A və D variantı çıxır. Cavabımız qaldı E variantı. Burada da qrup tək olduğuna görə a e article olmalıdır. Ona görə Çağımız y varianta düzdür. 108-ci sualda dedik ki, baxaq burada nə var? Place var, burada tək isimdir, həmçinin burada period tək isimdir. Demək, qarşısında i e artiklı olmalıdır. i e artiklı olduğuna görə baxırıq, hər iki tərəfdə i e artiklı bir C qalır, bir də A variantı. Digər variantlardan çıxırıq. Və birinci tərəfdə with uncountable olduğuna görə e artiklı olmaz, çağımız qalır A variantı. 109-cu sualda most var. Most burada əksər mənasını verir deyə burada the artiklını götürməməliyik. Əgər sifət üstünlük dərəcəsi olsaydı götürərdik. Word də dünyanın qarşısında zero article olmalı da cavabımız qalır D variantı. 110-cu sualda demək baxırıq burada baseball oyunların qarşısında artikl işlənməz. A, D, C variantı çıxır. Daha sonra Burda deyim, saylan təki olduğuna görə i e artikl var hər iki tərəfdə. UC-nin qarşısında istisna ölkələrdir deyə qarşısında i artikl olmalıdır. Cavabımız qalır B variantı. 111-ci sualda cins var, cəmsimdir. Həmçinin burada uniform, uniform burada Samitlə səslənir deyə ən artiklların çıxmalıyıq, çünki ənə olmaz. Həm də tək olduğuna görə artikl olmalıdır. B variantı düzgün gəlmir. Və ikinci növbədə mən tək sayılan olduğuna görə y e artiklı var, o da y variantı. 112-ci sualda baxın ki, coin sayıla bilən tək simdir, ona görə qarşısında y e artiklı olmalıdır. Yəni ümumiyyətdə danışır. Kimsevdə pis də yenə təksimdir deyə qarşısında e artikl olmalıdır. Həmçinin episof bu ifadədə belə olmalıdır. Yəni B D variantı qaldı. İkinci səhv də metal sayılmır deyə ona görə e artikl olmaz. Cavabımız qalır D variantı. 113-cü sualda demək. Burada nəyə baxa bilərik? Interesting article. Burada baxırıq ilk öncə article sayılabilən təksimdir. Article sayılabilən təksim olduğuna görə qarşısında artikl olmalıdır. Və burada da ay e, saat səsəndəyinə görə yəni article olmalıdır və bax variantlara baxsaq görərik ki bir dənə e variantı qalır və burada da ikinci tərəfdə lastin qarşısında article işlənmir. Digər variantlar da səhvdir. 114-cü sualda demək ki, snow, snow sayılmır. Sayılmır və ümumiyyətlə danışır deyə Biz burada ze artiklını götürmürük, ze müəyyənlik artiklını veririk ki. Daha sonra ikinci tərəfdə kristal, kristal burada sayıldığına görə artikl olmalıdır. Se va tində çıxırıq. Və burada ice saytla səsləndiyinə görə biz burada e yox, an artiklını götürmək, yəni d variantı. Sky-nə qarşısında d artiklı olmalıdır. Bunu da unutmayın. Daha sonra 115-ci sualda Baikal. Baikal demək burada göldür göl olduğunda dedi ki, oxuyanda dənizdir, çaydır, göldür. Bunların qarşısında ze olur. Amma lake olarsa olmaz. Burada da Baykalın qarşısında ze lake sözü yoxdur deyə ze artiklını götürməliyəm. Və ikinci tərəfdə of var. Of olduğuna görə burada source sayla bilən tək isimdir deyə i e artiklı olmalıdır. Və ki insə Rusiyası, Ruslardan söhbət getdiyinə görə millətlərin qarşısında ze artiklı olurdiyəcağımız onda qalır B variantı. 116-cı sualda demək, burada nəyə baxırıq? Kisərə baxsaq görək ki, monimiz burada cəm simdir. İlk öncə i e artikllarını çıxaq. Və ofdan sonra of the seed seed olmalıdı deyə biz baxırıq ki, variantlardan bir dənə A variantı uyğun gəlir. Demək, iflud, DDoS of damage burada bu şəkildə olmalıdı, yəni e, müəyyən bir daşqından söhbət gedir. 107-ci sualda of görürük. Ofdan əvvəl iki tərəfdə də z olmalıdı, amma bəzi istisnalar var. Burda zəni ilk öncə götürürük, digər variantlara çıxırıq. Və burada on istiyi ilə work style adına görə article olmaz deyə cavabımız qalır. Burda A variantı. Sonra 8-ci suala baxaq. 118-ci sualda Görürük ki burada leks sözü var. Lek olarsa, leks sözü olarsa qarşısında the artiklı olmamalıdır. Artikl işlənməməlidir. İkinci səbəb də burada off olduğuna görə the ilə işlənməlidir. Ona görə də cavabımız qalır C variantı. Həmçinin burada off var. The home of some resource deməlik. Yəni bu şəkildə olmalıdı. 3-cü sualda Baba Dağdı, dağ zirvəsidir. Qarşısında the artiklı burada olmamalıdı meta dağla dağz ilə qarşısında artikl olmaz, amma sıra dağlar qarşısında olur. Məsələn, baxaq görək Qafqaz sıra dağlar olduğuna görə biz buna Z götürməliyik. Ona görə C variantına çıxarca, qalır cavabımız E variantı. Burada da həmçinin sıra sayı olduğuna görə Z artiklı götürülür. 120-ci sualda demək of var. Burada da ifadələri bilirik ki, tutumlardır. A e, bottle of bu şəkildə olmalıdır. A e artiklı olmalıdır. Ona görə add e variantını çıxırıq. Həmçinin C white-ın çıxır. A artiklı yoxdur. Kimsə də orange saytla səslənir, amma burada juice sayılmır. Yəni bunun qarşısında artikl olmamalıdır. Burada orange baxmırıq. Juice sayılmadığına görə artikl olmaz. Buna görə də cavabımız qalır E variantı. Burada 11 table bu şəkildə olar. Birinci soruda, yəni yüzüməyə oxşardı. İcarov oxumalda digər variantlara çıxırıq. Və burada cəm sayıl adına görə artikl işlənməz. Qalır cavabımız A variantı. 122-ci sualda demək Azərbaycan Azərbaycan ölkə adı olduğuna görə artikl işlənməməlidir. Ona görə də digər variantlara çıxırıq. Və burada of olduğuna görə development of olduğuna görə z artikl götürmək. Həmçinin language olarsa z artikl işlənər. Buna görə cavabımız qalır B variantı. 123-cü sualda Avropa, Avropanın qarşısında artikl olmur. Ona görə də digər ölkələrə çıxırıq. Və Cerman həmçinin burada ölkə adlarıdir. Ona görə bunların qarşısında artikl olmaz. Cavabımız qalır C variantı. 124-cü sualda İngilis, yenə burada dildən söhbət gedir də qarşısında artikl olmamalıdır. İkinci səhvdə üstünlük dərəcəsi tezliyi artikl olmalıdır. Ona görə cavabımız qalır A variantı. 125-ci sualda Azərbaycanlardan danışırıq. Millətlər olarkən article-siz article, article olmalı. Digər variantlara çıxırıq. Və burada Mos Hospital, yəni sifət üstünlük dərəcəsi olduğuna görə the article olmalı. D və A variantında var. Və ikinci səhvə baxsaq görək ki, in the world olmalı. İbda ifadədir. Ona görə cavabımız qalar A variantı. 126-cı sualda burada baxaq ki, nə dan söhbət gedir? İngilis dilindən söhbət gedir deyə article olmamalıdır. Və ikinci səhvdə only English, yəni burada da yenə dil olduğuna görə article olmamalıdır. Cavabımız qalır E variantı. Burada da at least olmalıdır bu şəkildə. 27-ci sualda sifət üstünlük dərəcəsidir deyə biz burada zero article götürməliyik. Ona görə digər variantlara çıxırıq. Və in the world bu da ifadə olduğuna görə zero article götürürük. İkinci səhvdə nay və çay olduğuna görə ona görə B variantı cavabımız düzdür. 28-ci sualda Demək, Everest təğzəlbəsidir dağ və dağların qarşısında artikl olmur. Ona görə A E variantı çıxır. Burada da pik saylan tək olduğuna görə e olmalıdır və Himalay dağları sıra dağlar olduğuna görə the artikl olmalıdır. Ona görə də cavabımız qalar bu da 128-də B variantı. 9-cu sualda Söz burada sıra say olduğuna görə artikl olmalıdır. Digər variantlara çıxırıq. Və it's-dən sonra, yiyəlik əvəzliyindən sonra artikl işlənmir deyə variantlar çıxsa cavabımız qalar D variantı. Həmçinin başçıdan burada şəhər adı deyə qarşısında artikl olmamalıdır. Əlbəttə ki, bəzi istisnalar var yenə. 130-cu sualda Avstraliya qarşısında artikl olmamalıdır. Digər variantlara çıxırıq və country burada sayılan tək olduğuna görə qarşısında e a artikl olmalıdır. Bu da s sabit səsləndiyinə görə i artiklı olur. Yəni a variantı. Camera da burada qarşısında artikl işlənmir. 31-ci sualda language görürsə də z artiklı istifadə etməliyik, digər variantlara çıxırıq və ikinci dəyə baxsaq yenə it is the language, burada yenə z artikl istədirik ilk tərəfdə z artiklı var və üçüncü tərəfdə üstünlük dərəcəsi olduğuna görə sifətin z artiklını götürməlik, cavabımız qalır 131-də B variantı. 22-ci sualda Thailand. Thailand dedik ki, ölkə adı, şəhərdir. Bunların qarşısında artikl olmamalıdır. Ona görə də digər variantlara çıxırıq. Burada is a place deyir. Yəni sayılabilən tək isim olanda qarşısına a e artiklı götürməliyik. Ona görə də cavabımız qalır C variantı. Həmçinin burada small üstünlük dərəcəsi olduğuna görə də the artikl işlənibdir. 130-cu sualda Türkiyə Türkiy, Türkiyədə burada. Ona görə də burada artikl olmamalı yenə. Və ikinci səhvə baxırıq ki, burada ən sözü, yəni sifət üstünlük dərəcəsi olduğuna görə the artiklını götürməliyik. Ona görə də qalacağımız D variantı. Avropanın qarşısında artikl işlənməz. Söz 4-cü sualda demək closes Vereti shop, shopu görükə sayla bilən tək isimdir. Burada close-a baxmırıq. Sayla bilən tək isim olduğuna görə iyan e artiklı olmalıdır. Digər variantlara çıxırıq. Və ikinci zətf of olduğuuna görə hər kəsdə zəyzi götürə bilərik. Ona görə cavabımız qalır 34-də D variantı. 135-də demək, bronze veribdir soyadlarda. Soyadların qarşısında bir ikizi artikl olmalıdır. Digər variantları çıxırıq. Bakının qarşısında artikl olmur və United Statesin qarşısında digər artikl olmamalıdır. Cavabımız qalır C variantı. 136-cı sualda yesi qarşısında zəhər artikl olmalıdı. Ona görə digər variantlara çıxırıq. Və Kanada qarşısında artikl olmamalıdır deyə E variantından çıxdıq. Amerikanın qarşısında artikl olmur deyə cavabımız qalır C variantı. 137-ci sualda demək ölkə adıdır. Da dorsu burada dilli Mə də ölkədir, dil qarşısında olmur, amma ləngvü söz olarsa olardı. Bir də minnətdar sözü olanda the article olur. Demək ki, biz burda artikulları olanlara çıxar, çünki artikl olmamaldı, dil mənasına veribdi. İkinci tərəfdə isə most cities burada əksər mənasını verirdi, yəni əksər ölkələr mənasını verir, artikl olmaz və Latın Amerikasında qarşısında artikl olmadığını görə cavabımız qalır A variantı. 108-ci sualda. İngilis dilindən söhbət gedir. Çünki burada danışmaqdan danışır deyə artikl olmamaldı birinci tərəfdən. İngilterəndə qarşısında artikl olmaz və US-in qarşısında artikl olmalıdı deyə cavabımız qalır B variantı. 39-cu sualda demək belə edirik. Singular var. Sayıla bilən tək isimdir. Qarşısında artikl olmalıdı. Ona görə artiklsızları çıxırıq. Və ikinci isə audience burada da artikl olmalıdı deyə. Baxsaq ki A və C variantda çıxır, cavabımız qalır D variantı. Həmçinin də of var deyə artikl götürməliyik. E, rekorsun qarşısında e, artikl olmaz deyə A variantı da çıxırdı. Cavabımız qalır 39-da D variantı. 140-cı sualda demək, hospital sayla bilən tək isimdir, qarşısında artikl olmalıdır. Ona görə E variantını çıxırıq, C variantını da çıxırıq. Londonun qarşısında artikl olmaz. Çıxdıq və Center, yəni ofun qarşısında söz gəlirsə, artikl olmalıdır. Ona görə də qal cavabımız qalır B variantı. Incisentov, London bu şəkildə olmalıdır. 141-ci sualda o feribdi yenə. Deməli hər kətfdə Norsunun qarşısında artikl götürə bilərik, amma burada Amerika, yəni sadalanarsa, yəni Cənubi Amerika, Şimal Amerika bu şəkildə olarsa artikl olmur. Ona görə artikl olanları çıxmalıyıq. Çağımız qalır burada birbaşa E variantı. The continent of North America Kanada qarşısında article olmur. 142-ci sualda demək nəyə baxa bilərik ilk öncə? İlk öncə burda baxaq most famous sifət üstünlük dərəcəsi olduğuna görə z article olanları götürək. Avropanın qarşısında article olmur deyə çağımız qalır D variantı. Yəni bu şəkildə asanlıqla tapa bilərsiniz. 143-cü sualda Nəyə baxa bilərik? İlk öncə deməli, burada generations verilibdi. İsimimiz cəm isimdir və bold verilibdi burada da. Kimsə də bold sifətləşmiş isimlərdir. Ona görə qarşısında z olur. Z olduğuna görə digər variantlara çıxırıq. Cavabımız qalı E variantı. Yəni ki z oldu. Yəni bunların qarşısında z artıq mütləq olmalıdı. 44-cü sualda Deməyə nə baxa bilərik? Mountains dağlarda, dağ yəni zirə sıra dağlar olanda Z artiklı olur. Ona görə digər variantlara çıxırıq. Daha sonra burada deyir ki, qərbi hissəsi olduğuna görə biz burada part isim olduğuna görə Z artiklı olmalıdır. Və baxırıq ki, burada B variantında yoxdur, çıxırıq. United States-in qarşısında Z artiklı olmalı deyəcəyimiz qalır. A variantı 145-ci sualda ilk öncə baxaq görə Azərbaycan verilibdi. Qarşısında artikl götürməyək, amma republic olarsa götürərdik. Daha sonra oyil sail mə isimdir. An artikla çıxırıq, olmaz. B və E variantı arasında qaldıq. O falandan qarşısında z artikl olmalı o deyə cavabımız qalır E variantı. Burada da ümumi e, neftdən danışır deyə biz burada müəyyən edə bilmərik. Məyəni artiklı istifadəməməliyik. 146-cı sualda rain yenə yəni, ümmi danışır. A drop of olmalı bu şəkildə. Bir damcı deməkdir. Və From the skies-a qarşısında belgi artikl olur, ona görə cavabımız qalır B variantı. 147-ci sualda British, Britanlardan danışır deyə zə artikl olmalı idi, digər variantlara çıxırıq və T ilə milk-in qarşısında olmaz, yəni, artikl olmaz, yəni an artikl olmama sayılmır deyə cavabımız qalır E variantı. 148-ci sualda fascist sifətinin üstünlük dərəcəsi deyə z artikl olmalı idi. D variantını çıxırıq sentence-də çıxdıq. England kök adı deyə qarşısında artikl olmaz. Demək, A variantında çıxdıq. Plain by plain bu şəkildə olarsa da, by plain, by train bunlar olanda artikl işlənmir. Ona görə cavabımız qalır B variantı. 149-cu sualda lake sözü görürsə qarşına heç bir zaman artikl götürməyin. Ona görə çıxdıq bunları. Və deep isfətinin üstünlük dərəcəsi olduğuna görə deep olmalıdır. Y çıksak cevabımız kalır C variyantı. Burada da öz, onda öz bu şekilde. Birinci sualda, demək demek burada niye uyusun karşısında Z artikül olmalıdır. Diğer variyatlara çıxaq. Niyə qara çay adı karşısında Z artikül olmalıdır diye. Y variyatına da Kanadan karşısında artikül olmuyor diye cevabımız kalır B variyantı. Birinci sualda, görünə göre of var. Of olduğuna göre karşısında Z olmalıdır. Z olmalıdır diye diğer variyatlara çıxırıq. Və burada üstünlük dərəcəsi olduğuna görə z olmalıdır yenə. D variantından çıxsaq cavabımız qalır B variantı. İndi vel burada ifadədir. Üzər ikinci sualda demək of olduğuna görə z-ni götürməliyik tərəfini. Digər variantlara çıxırıq. Və Azərbaycan language olarsa z artikl olmalıdır. D variantına da çıxsaq cavabımız qalır E variantı. Burada da həmçinin language var, z götürməliyik. Gözəl 3-cü sualda. Demək nə görürük? Burada of of var. Of olduğuna görə Z götürməliyik. Amma Azərbaycanlılar da burada, yəni millətlər olduğuna görə yenə yəni burada da Z götürməliyik. Digər variantlara çıxaq. Hospital deyilən yəni, sayılmır deyə article olmaz. Ona görə C qalır, C variantı. 154-cü sualda government. Nə qıbtı? Demək burada Nə yandırır? Məhükmətdən danışır deyə z artikla götürə bilərik. Digər variantlara çıxaq. Homeless evsizlər deməkdir. Substantivləşmiş isimlərdir. Həmçinin burada z artiklı olmalıdır deyə cavabımız qalır burada D variantı. 155-ci sualda demək nəyə baxa bilərik? Tent chay adıdır. Qarşısında artikl olmalıdır. Ona görə E və B variantını çıxırıq. Daha sonra burada baxırıq ki, castle sayla bilən təksim olduğuna görə qarşısında eyni artikl olmalı. Yəni səsəmiyəyə baxırıq orada da A variantı da çıxdıq. İkinci tərəfdə şimal hissəsi deyirsə də biz burada, yəni ofla həmçinin of da işlədə biləcəyiz artiklı götürməliyik, yəni C variantı. Təşəkkür edirəm izlədiyiniz üçün. Uğurlar arzulayıram.